الركن الرابع من أركان الإسلام صوم رمضان. İslam'ın rükünlerinden dördüncüsü Ramazan orucudur. الصيام ينقسم إلى قسمين، صيام فرض وصيام نفل. Oruç da iki yere bölünür. Farz oruç ve de nafile oruç. Min صيام الفرض صيام رمضان. İslam farz oruçlarından biri de Ramazan orucudur. يجب صيام شهر رمضان على كل مسلم. Ramazan orucunu tutmak her bir Müslümana عاقل ağlı başında olana بالغ كبير ليس بصغير. Yani haddi bulgaç atıp büyük olan yani uşak olmayana قادر على الصيام خرج به العاجز عن الصيام إما لكبر سن أو لمرض. Həmçinin qadir olan hər bir kəsə, yəni qüdrəti olmayanlar təbii bura daxil deyil, yəni xəstəlik və yaxud başqa səbəbdən qüdrəti olmayanlar daxil deyil. Müstəvtən qeyr müsafir. Və eyni zamanda bir yerdə yaşayıb səfərdə olmayan hər kəsə farzdır. Və ləbəd ən təxlül mərə minəl həyd və nifas. Və qadınlar üçün də qadın mütləq nifastan və adət xəstəliyindən azad olmuş olmalarıdır. Yəni xəstəlik vaxtı onlara oruç tutmaq olmaz. Yumsik an at-ta'am ve şarab ve sair el-mufattirat min azan el-fecr ila azan el-mağrib vallahu a'lem. İnsan sübh azanından mağrib azanına kadar yeməkdən, içməkdən ve orucu pozan digər əməllərdən uzaq olmalıdır. Düzünü Allah bilir.